Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Rusiyanın Kiyevə müdaxiləsi ilə bağlı vəziyyət hazırda 100% Ukrayna təhlükəsizlik qüvvələrinin nəzarətindədir. Gündem az xəbər verir ki, bunu Ukrayna prezidentinin aparatının rəhbərinin müşaviri Mikhailo Podolyak deyib. Dünən gecədən başlayaraq fevralın 26-sına keçən gecə Kiyev ərazisinə davamlı olaraq raket və hava hücumları olub. Podolyak qeyd edib ki, bu konkret olaraq şəhərə aiddir, onun ətrafına deyil.